insanlardan möcüzə eşidək ya da ibrətli hadisələrdən. Hər ikisindən. Həm insanlardan möcüzə eşidək, həm hadisələrdən möcüzə götürək. İnsanlardan möcüzə almaq biraz çətin olur. Bilirsiniz niyə? Çestimizə toxunur. Vay o gündən biraz yaşı da bizdən az olsun. Vay o gündən biraz elmimiz ondan çox olsun. Və salam. Nə desə başlayacaq. Sən özün filan. Eşitən oyla nə işin var o? Sən özün. Sənə söz deyir. Eşit. Qəbul elə. Xoş halına möcüzə eşidənlərin. Ələleyhissalam səhabəs. Əbu Zərə deyirdi mənim möcüzə elə. Bilirək özü ondan elmlidir. Elmlidir yox. Müqayisə olunmazdı. Yəni imamdır. Təkəbbürlü deyil o adam ki, hamıdan möcüzə eşidir. Bir dənə cavan da görərsən, sən möcüzə eləyə filan şey filan cür eləmək. Niyə görə alışıb yanırsan? Niyə görə toxunur sənə? Hətta tutaq ki, onun qərəzi də var, qərəzli adamdır. Olsun. O qərəzli danışır, danışsın. Gör nə danışır. Bəzən qərəzli düz söz deyirlər. Düz deyir, amma qərəzli deyir. Düz deyir. Sən onun düz tərəfinə bax. Sən özün üçün faydalan. O özün nə niyyətə deyir, özü bilər. Sən onun da sözündən faydalan. Bir nəfər İmam Səccad əleyhissalama deyir ki, cəmaat bəzən gəlir bizdən kömək istəyir, bilirik ki, yalan deyirlər. Mənim həyatımda çox çıxır qabağım. Biri deyir, nəvəm məktəbə getməlidir. Baxırıq, nəvəsi yoxdur. Yani. Nəvəsi yoxdur, deyir, nəvəm məktəbə getməlidir. Bilirik. Gəlir İmam Səccadə deyir ki, gəlib pul istəyirlər, yardım istəyirlər. Bilirik ki, yalan deyirlər. İmam Səccadə əleyhissalam deyir ki, yalan onun boynuna, sən yaxşılığından qalma. Eyb yoxdur. Yaxşılığından qalma. Bir hədisdə də var, ürəyivə bax, gör nə deyir. Bəzi adam var ki, ürəyin istəyir ona kömək eləməyə. Qəlbi və qulaq as. Deyirsən, yaxşılığından qalma. Bir dəfə danışmışdım, çoxdan bunu danışmışdım. Deyir, gəlir bir qoca ruhaniyə, deyir ki, həyat yoldaşım xəstəxanada da uşağım olacaq, mənə kömək elə. O da çıxardır, biraz kömək eləyir, gedir. İki ay keçir, deyir, qoca kişidir, yadından çıxar, gedir təzdən, deyir ki, həyat yoldaşım xəstəxanada da uşağım olacaq, kömək elə. O da kömək eləyir. Bir neçə ay da keçir, deyir, əşi, 1000 dənə adam gəlir bunun yanına, qoca kişidir, nə biləcək. Gedim bir dəfə də deyim, eyni, ağlı ona da çatmır ki, başqa şey desin. 3-4 aydan sonra yenə gedir, deyir ki, yoldaşımın uşağım olacaq, yoldaşım xəstəxanadadır. Çıxardır, pul verir, deyir, amma həyat yoldaşının qədrini bil, hər adamın işi deyil, ildə 3 dənə uşaq dünyaya gedir. Yəni ki, bilirəm Allahdırsan, amma yenə də kömək edirəm. Bilirəm, yəni mən avam deyiləm, elə bilmək ki, başını allatdım. Həm də elə də möcüzə eləyir ki, yalan danışmada sözüm var, ehtiyacıdır. Bu bəlkə də əlaqəsiz misaldır, amma əlaqəsiz deyil. Burada deyir, bilirlər səni aldadır, bilirsən səni aldadır, yenə də kömək elə. Burada da deyir ki, bilirsən qərəzlidir, amma möcüzəsini qəbul elə. Bəlkə sənə faydalıdır. Qərəzlilik onun vicdanına yazılsın. Möcüzə yolunu özümüzə bağlamayaq. Bir də zəmanədən möcüzə alaq, hadisələrdən möcüzə alaq. Hər hadisədə ibrət var. Yer, göy fəryad eləyir, eşidəsən, fikir verəsən. Bax, bu zəlzələ baş verir, bizim hamımızı kədərləndirir. Çox ağır hadisədir. Hamımızın da ürəyimiz parçalanır. Qardaş Türkiyədə baş verən zəlzələ, Suriyədə baş verən zəlzələ. İnsanlar çox əziyyət çəkir. Baxırsan, görürsən, doğrudan da dözülməzdir, nə bilim, sözlər acizdir. Adam təsəvvür eləyir uşaqları, özü, ailəvi, hamımız insanıq. Yəni, birdən-birə insan hər şeydən məhrum olur. Amma eyni zamanda bir ibrətdir hamımız üçün. Bir nəfər dizərzələrdə orada danışırdı ki, mən baxışım tamam dəyişdi həyat. Çalışırdım ki, evimi belə təmir edeyim, filan şey filan yerdən alım, filan şey filan yerdən. Çox belə şan şöhrətə meyilliydim. Ayağı yalın çıxa bildim. İndi baxışa düşdüm ki, həyatın mənası başqa şeylərdədir. Bax, bu ibrətdir bütün bəşəriyyət üçün. Tez deməyək ki, orada günahkar idi cəmaat. İttiham eləməyək cəmaat. Sən cəmaatın günahı ilə nə işin? Günaha qalanda dünyanın çox yerində çox günah eləyir insanlar. Allahın hikmətində biz belə deyək, mənfi çalarlar axtarmayaq, ibrət alaq, ibrət.
Və Azərbaycan xalqı da müsbət tərəfdən özünü göstərdi, yenə vəfalılığını göstərdi, sədaqətini göstərdi. Bu qədər yardımlar neçə günün içində xalq səfərbər oldu bütövlükdə. Azərbaycan xalqının böyüklüyüdür, mərhəmətidir ki, biz canı canımızdan olan qardaşlarımızdır, əzizlərimizdir orada əziyyət çəkən insanlar. Və biz vəfa borcunu yerinə yetiririk, insanlıq borcunu yerinə yetiririk. Eyni zamanda hər birimiz üçün Allah bunu möcüzə qərar verib, nəsihət qərar verib ki, ondan ibrət alaq. Bu bir işarədir insanlığa, hər bir insana. Hədisdə var ki, İslam möcüzədir, qəbul edənlər üçün. İslam, din ümumiyyətlə möcüzədir. Sonra buyurur ki, lilkeyyisi fi kulli şeyin ittihaz. Deyir ki, zirək yadamsın, zirək yadamsın. Hər hadisədə ibrət var. Hər hadisədə. Deyirlər ki, hər baxışda ibrət var. İstəyən adam üçün. Səhər durmuşsan, çıxmışsan balkona, eyvandan baxırsan, cəmaat işə gedir, axşam gəlir. Hamısında baxsan ibrət var. Möcüzə gözü ilə baxsan.